burada xırda izolasiya işimiz gedir. Tam olaraq məhsulumuzu sipariş eləmişik. İnşallah yaxın günlərdə gəlməlidir. İzolyasiya prosesindəki və göstərəcəyik. Burada özünün tavanına qır vurublar. Bilmirəm hansı mərkəzdən vurulub bura. Qırı. Yəni ki, əslində bu qır vurulmalı deyil. Bunun özünün xüsusi izolyasiyası olmalıdır. İnşallah biz izolyasiya məhsulunu alaq, istifadə edək. İnşallah bir faydasını görərik. Gələcəyində də nəzərdə tuturuq ki, karavanımızın üstünə 2-3 dənə günəş paneli nəzərdə tuturuq ki, günəş paneli qoyaq. Gedən prosesləri, gedən işləri yavaş-yavaş çəkib sizə az da olsa paylaşım edəcəyik. YouTube kanalıma da yerləşdirəcəyik. TikTok səhifəmizdə də yerləşdirəcəyik. Bəlkə kimsə nəysə alsa, karavan alsa, qismət olsa, bəlkə bizdən də nəysə öyrənəcək nələrisə ola bilər. Biz də sonuçta kimlərəsə, harasa baxırıq, internetdən və yaxud araşdırırıq. Yəni faydalanarsınız inşallah. Siz işimizi görürük. Çöl boyası tam çıxarılır. İndi bəzi yerlərində boyalar var, onlar da təmizlənməlidir. Bir balaca isti havaları gözləyirik ki, quruntum vuraq, astar qatın deyək. Ondan sonradakı boya prosesinə keçəcəyik. Daxilində də hələ ki, bəzi xırda detalları işləyəcəyik. Sonra ümumilikdə yay aylarında nəzərdə tuturuq ki, ümumilikdə içərisinin dizaynını dəyişək. Yəni, səhifəmizi izləmədə qalsanız, YouTube kanalımızı izləsəniz, gedəcək proseslər haqqında məlumatlı ola bilərsiniz. Bəyənib like qoysanız da minnətdar olarıq. Əslində karavanımızın belə eləməyin səbəbi bunun üzərində illər öncə, bizdən öncəki, daha öncəki sahibi deyək də, üstünə vinil çəkib. Vinildən də öncə biz bunu yonanda, kraskasını çıxardanda şahid olduq ki, daha silikon təbəqəsi kimi nəsə çəkilir. Xüsusi vasitələrlə nə qədər bizi yoxlasaq da bunu təmizləməyi denəsək də, yəni ki, faydası olmadı. Hətta hər cür vasitələrlə biz bunu denedik ki, bəlkə təmizləyərik, alınmadı. Ən sonunda biz şükürkayı almağa nəzər aldıq və onda həqiqətən bildik ki, bunun necə deyərlər, deseni, rəngi, hansı ki paloskaları, baxın zolaqları boyanın altındaymış, yazısı filan. Hələ buna vid verən də buymuş. İnşallah biz boyadıktan sonra bunu, bu necə zavod istehsalında bunlar var, necə qapıda baxa bilərsiniz, aydın şəkildədir. Bax, boz rəng, mavi ilə yaşılın tonu qarşılığı, bir də yenə boz rəng. Eyni ilə bu rəngləri inşallah rənglədikdən sonra biz üzərinə qeyd edəcəyik. Arkasında bunu istehsal edən firmanın da yazısı var. Hətta biz bunu şkuka ilə cilaladığımız zaman öndə də o yazını gördük. Həm də ki, bunu bir tərəfdən boyasını sökməyimizin bir müsbət tərəfi də oldu ki, alüminiumun bəzi hissələrində çürümə baş verib.
yuxarı hissələrdə, bax bu hissələrdə çürümələr olub. Biz bunları çıxartdıq üzə. İndi inşallah bunu hansısa deyək avtomobil şkukası ilə, şpaklovkası ilə dolduracağıq, şkukalayıb quruntunu vuracağıq, astarını vuracağıq. Ondan sonra da ki boyaya hazır olacaq.